Yol polisi növbəti dəfə reyd keçirib, amma bu dəfə hədəf bir qədər fərqli olub. Polis əsasən elektron protokollar üzrə təyin edilən cərimələri vaxtında ödəməyən sürücüləri saxlayıb. Paytaxt ərazisində növbəti nəzarət tədbirini Xəzər rayon polis idarəsi Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları keçiriblər. Barələrində tərtib olunmuş elektron protokollar üzrə təyin edilən cərimələri vaxtında ödəməyən, köbut qayda pozuntularına yol verən avtomobilləri sərxoş vəziyyətdə idarə edən sürücülər müəyyən olunub. Reyd zamanı saxlanılan sükan sahiblərinin ödənilməyən cərimələrinin olub-olmaması patrol avtomobillərindəki xüsusi bort kompüterlər vasitəsilə yoxlanılıb. Ödənilməyən cərimədir, protokol yazılıb sizə. İnzibati protokol tərtib olunub. Və həmin protokolu bir ay müddətində ödəmədiyinizə görə ikinci ayda keçdiyinə avtomaşının cərimə meydançasına yerləşdirilməlidir. Burada görürsünüz ödəmədiyinizə görə. Cərimələri Mərkəzi Məlumat Xidmətində qərarsız kimi qeyd olunan sürücülər də saxlanılaraq onlara pozduqları yol hərəkəti qaydaları barədə yerindəcə müvafiq sənədlər təqdim edilib. Sizin avtomaşınızın 3 dənə elektron protokolunuz var, məlumatınız var bu barədə? Qərarını vururam. 10 gündən sonra qərar qüvvəyə minəcək. Sürücü tərtib olunmuş inzibati protokol üzrə təyin edilən cərməni 2 ay müddətində ödəməzsə, avtomobilinin mühafizə olunan müvəqqəti duracağa yerləşdirilməsi barədə qərar qəbul edilir. Reyd zamanı belə qayda pozuntularına yol verən sürücülərin nəqliyyat vasitələri də cərmə meydançasına aparılıb. Avtomaşın müvəqqəti duracağa gedəcək. Cərməmiz ödənir. Ödəniləndən dərhal sonra yerində cərmə yoxdur. Hər hansı bir bankomata yaxud da banka. Avtomaş cərməmiz ödəniləndən sonra avtomaşınız azaddır. İlin 8 ay ərzində Xəzər rayon Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları tərəfindən yol hərəkəti qaydalarını pozan sürücü və piyadalara qarşı ümumilikdə 7970 inzibati protokol tərtib edilib. Həmçinin xüsusi texniki vasitələrin köməyi ilə qaydaları pozan 25000 hərəkət iştirakçısı inzibati qaydada cərmələnib. Bu dövrdə Xəzər rayonu ərazisində köbut qayda pozuntularına yol verən 1251, həmçinin sərxoş vəziyyətdə avtomobil idarə edən 170 sürücü müəyyən edilərək barələrində qanuni tədbirlər görülüb.